Azerbaycan Respublikasında koronavirus infeksiyasına 326 yeni yoluxma faktı qeydə alınıb, 551 nəfər müalicə olunaraq sağalıb. Operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 7 nəfər dünyasını dəyişib son sutkada. Başqa bir son dəqiqə məlumatını diqqətinizə çatdırıram. Ceyhun Bayramov və Mövlud Çavuşoğlu Türkiyə gəmisinə hücumu müzakirə ediblər. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Türkiyə Respublikasının Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə telefon danışığı baş tutub. Nazirlər dəniz quldurlarının Türkiyəyə məxsus gəmiyə hücumu nəticəsində öldürülmüş Azərbaycanlının nəşinin vətənə gətirilməsi üçün əlaqələndirilmiş şəkildə tədbirlərin görülməsi ilə bağlı fikir mübadiləsi aparıblar. Tərəflər həmçinin regional əməkdaşlıq məsələlərini də müzakirə ediblər. COVID-19 ilə bağlı son sutka ərzində yoluxma sayını dedik. Mövzunu davam etdirək, çünki studiyamızın qonağı Səhiyyə Nazirliyinin nümayəndəsi Könül İsmailovadır. Könül xanım, xoş gəlmisiniz. Çox sağ olun. Studiyamıza. Yoluxma sayı sözün açığı, yəni ötən dövrlərə baxanda adamın ürəyini açır ki, bu o deməkdir səhiyyənin yükü azalır, bu o deməkdir ki, insanlar daha az əziyyət çəkirlər. Mən düz fikirləşirəm, yoxsa yox? Bəli, bu dəfə artıq əminliklə deyə bilərəm ki, keçən verilişdə də siz bu sualı mənə vermişsiniz ki, necədir, azalma varmı? Artıq bəli, bu dəfə qeyd edə bilərəm ki, həqiqətən də ölkəmizdə COVID-19-a yoluxma sayları xeyli aşağı düşmüşdür. Bu da təbii ki, sevindirici haldır. Buna müvafiq olaraq və müəyyən qədər qadağalar, məhdudiyyətlərin aradan götürməsinə başlanılmışdır. Bunun üzərindən elə bir sual verim ki, bu rəsmi rəqəmdir. Qeyri-rəsmi olaraq çoxmu xəstə var evlərdə müalicə alan, nə bilim, digər prosedurlardan keçir. Çünki hamısı COVID testindən keçmir, ona görə də sistemdə... O, bəli, həmişədən olub təbii ki, çox adam bəzi vaxt müraciət etməkdən çəkinir. Lakin o, əvvəlki dönəmlərdə də eynidir. Sadəcə olaraq müəyyən qədər qismən informasiyamız təbii ki, ola bilər. İndi hal-hazırda bir o qədər də evlərdə müalicə, yəni əvvəlki belə bir pik dalga periodunu yaşamırıq. Belə bir qismən bu cür deyə bilərəm. Yəni, çatan məlumatlara görə. Vaksinasiya ilə bağlı ümumi vəziyyət nə yerdədir? Yoluxmanı danışdıq. Bilirik ki, 2 milyon insanın ilkin mərhələdə vaksinasiyası nəzərdə tutulmuşdu və növbəti mərhələlərdə digər hissənində Azərbaycana gətirilməsi gözlənilir. Nə qədər istifadə olunub, ağırlaşmalar oldu mu, Səhiyyə Nazirliyinə hər hansı bir neqativ məlumat daxil edildi mi? Buyurun. Bildiyinizə görə vaksinasiyaya yalnız yanvarın 18-dən başlanılıb, yəni müəyyən bir qəti fikir söyləmək üçün ki, vaksinasiya neçə faiz aparılıb, bu hələ bir qədər tezdir. Yəqin ki, növbəti verilişlərimizdə daha geniş informasiya malik olacağım. Və vaksinasiya bildiyinizə görə mərhələli şəkildə aparılır. İlk öncə tibb işçilərinin kimlər ki və eyni zamanda kimlər ki cəmiyyətlə daha çox təmas quracaq, yoluxma ehtimalı və daşıyıcılıq ehtimalı böyükdür. Həmin şəxslərin vaksinasiyası nəzərdə tutulur. Yanvarın 18-dən etibarən artıq bəli bir çox müəssisələrdə, poliklinikalarda və hətta nazirliyin işçiləri vaksinasiya artıq olunublar. Və bundan sonra fevralın 1-dən etibarən yaşı 65-dən yuxarı şəxslərin vaksinasiyası nəzərdə tutulur. Daha sonraki mərhələlərdə isə yaşı 50-dən yuxarı və xronik xəstəliyə malik şəxslərin vaksinasiyası ardıcıllıqla həyata keçiriləcəkdir. Lakin bugünə qədər hələ elə bir ciddi yanlış təsirlərlə bağlı heç bir məlumat bizə daxil olmayıb. Yalnız əvvəlki aparılmış tədqiqat nəticələrinə də əsasən söyləmək olar ki, bizim seçdiyimiz vaksin, məhz koronavak vaksini zamanı əlavə rast gəlinə bilən yan təsirlər yalnız yüngül baş ağrısı, halsızlıq və s. kimi müşahidə olunmuşdur. Lakin vaksinasiya olunmuş işçilərimiz də özlərini yaxşı hiss edir. Heç bir, yəni bizim işçilərimizin də onların bildirdiyi məlumata görə hələ heç bir şikayət daxil olmuyor. Gərək bir özümüz yaşayaq onu, sonra hiss edək, hiss etdiklərimizi bölüşək. Yeri gəlmişkən siz özünüz vaksinasiya olunmuşsunuz mu? Yaxın günlərdə hazırlaşıram müəyyən bir müddətdən sonra, aha, bəli. Ümumilikdə Azərbaycanda səhiyyə işçilərinin vaksinasiya olunub bitmə tarixi təxminən bəllidirmi ki, nə vaxt bitəcək tibb işçilərinin peyvəndlənməsi və digər insanların da artıq peyvəndlənməsinə start verəcək? Yəni, fevralın 1-dən etibarən digər qruplara keçiləcək. Yəni, bu da mərhələli şəkildə dəqiq bir rəqəm deyə bilmərəm.
peşelerin spesifikliyi nəzərə alınıb, yəni ilkin mərhələdə bu 65 yaş keçdik, tibb işçilərinin vaksinasiyasını keçdik. O biri mərhələdə. Misal üçün, biz aparıcıyıq, digər əməkdaşlarımız müxbirdir, davamlı olaraq kimlərləsə ünsiyyətli oluruq. Təhlükəli sahələrdən biri sayıla bilər. Bir var ki, konkret bir otaqda əyləşirsiniz, heç kimlə ünsiyyətli olmursunuz, amma davamlı olaraq bizdə vəziyyət bu şəkildədir. İlk mestrim biz nə vaxt peyvənd olmaq ki? İlk öncə, bəli, yəqin ki, sizdə həmin o insan cəmiyyəti ilə, yəni cəmiyyətlə işlədiyiniz qruplara aid olduğunuz üçün növbəti mərhələlərdə mütləq nəzərə alınacaqdır. Lakin ilk öncə yenə də qeyd edeyim ki, məsələn, polis işçiləri, kimlər ki, bilavasitə həyati vacib, məsələn, sahələrdə çalışırlar, bunlara daha çox üstünlük veriləcəkdir. Könül xanım, tibb işçilərində də məcburi xarakter daşımır, könüllülük prinsipi ilə peyvəndləmə həyata keçirilir. Bəli, peyvəndləmə strategiyasına görə bu məhz ilk prinsipi könüllülük prinsipidir. Mənə birisində maraqlıdır. Bəli. Azərbaycanda tibb işçiləri arasında könüllü olaraq peyvənddən imtina edən adam var, yoxsa yoxdur? O, hər bir zaman fərqli. Yəni, əlinizə belə bir fakt var ki, filan tibb işçisi, demirəm, at çəkin, filan tibb işçisi deyib ki, mən istəmirəm peyvənd olmaq. Bəli, ola bilər ki, elə olsun. Çünki müəyyən bir şəxslərdə anamnezindəki ağır allergik reaksiya var. Təbii ki, o könüllü olaraq peyvənddən imtina etməlidir. Kəskin allergik reaksiyası peyvəndin hər hansı bir komponentinə qarşı. Yaxud belə bir məlumat da qeyd edim ki, əgər birinci dozada kəskin allergik reaksiya müşahidə olunarsa, o təbii ki, ikinci dəfə ümumiyyətlə əks göstəriş olacaq ki, ikinci doza vurulmayacaq. Yaxud da, üzr istəyirəm, digər halda da, məsələn, tibb işçilərinin hamısı hər zaman sağlam olmaya bilər. Müəyyən hamıda müəyyən qrup xəstəliklər vardır ki, xronik ola bilər. Yaxud digər bir, hər hansı bir kəskin xəstəlik mərhələsində ola bilərlər. Təbii ki, onlar bu mərhələdə müəyyən bir müddətdə təxirə salınacaqdır və imtina etmək ixtiyarları da vardır. Könül xanım, əlbəttə ki, bir insanın peyvənd qəbul eləməsi onun koronavirusa yoluxmayacağı anlamına gəlmir. Sadəcə olaraq bədəndə daha çox immunitet qazanılır. Peyvənd hansı vaxtdan sonra işləməyə başlayır və nə vaxtı öz təsirini itirir? Aha. Belə deyim ki, peyvənd ümumiyyətlə qorumur demək, yəni o anlama gəlmir, peyvəndin effektivliyi yüksəkdir. Hətta aparılan tədqiqatlara görə 91,125%-ə qədər qoruyuculuq var. Çox az bir faiz qalır ki, qorumayacaq anlamı demək olar. Lakin bu ona görə iki mərhələ nəzərdə tutulur ki, birinci mərhələdə orqanizmə yeridilən bu inaktiv vaksindən söhbət gedir bizim Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksinində. Bu inaktiv şəkildədir. Yəni, bu virus orqanizmdə çoxalmaq qabiliyyəti malik deyil. Sadəcə olaraq ona qarşı orqanizmin tanıyıb immun bir cavab yaradacaq. Və bu immun cavab təbii ki, dərhal yaranmır. Bunun yaranması üçün müəyyən bir vaxt tələb olunur. Ona görə də ikinci dozada bu yaranmış immun cavab daha da möhkəmləndirilir. O, ona görə iki mərhələdən istifadə olunur. Və yəni, ən azı 21 gün və 21 gündən daha sonra immun cavab tamamilə formalaşmış olacaqdır. Məhz ona görə də bu mərhələdə məsləhət görürük ki, yenə də qoruyucu tədbirlərə davamlı şəkildə riayət olunsun. Biz istəyirik, ümidvarıq ki, tez bir zamanda bütün qadağalar aradan götürüləcək. Hətta küçədə maska ilə gəzmək belə bizə əzab verir. Amma nəyək, qaydalarla yaşamalıyıq, qanunları pozmaq olmaz. İkinci bir məsələ, insanlarda bəzi məqamlarda şübhələr yaranır. Nə bilim, absurd fikirlər var, çip, filan, nə bilim, uyğunsuz fikirlər səsləndirilir insanlar tərəfindən. Ona görə də mən peyvəndlənməyəcəm deyə yazan adamlar var. Səhiyyə Nazirliyi, indi təbib, təbii ki, öz nümayəndələri bu suala cavab verməlidir. Səhiyyə Nazirliyi insanlara bunu təşviq etmək üçün ki, peyvənd mütləq şəkildə lazımdır, hansı işləri görür? Mən Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin adından bildirirəm ki, biz daim marifləndirmə, yəni nəinki yalnız koronavirus dövrü yaxud koronavirusla bağlı istənilən sahədə biz daim marifləndirmə işlərini həyata keçiririk. Bu imkan olduğu şəkildə canlı olaraq da müəyyən tədbirlərin, konfransların təşkili, eyni zamanda internet üzərindən də müəyyən bir materialların çapı, bizim özümüzün bukletlərimiz, təbliğat xarakterli xeyli sayda var və əksərən o cəmiyyətin aktual sahələrini əhatə edən mövzularda bugün bir qədər
tələsik oldu. Mən hətta verilişə də o müəyyən qədər informativ buletləri gətirmək istəyərdim. Yəqin ki, növbəti verilişlərdə mən sizə buna əlbəttə, bağlı biz mövzunu davam materiallar ettirəcəyik. Təqdim edə biləcəm. Paylamağa başlamışsınız buletləri? Biz ümumiyyətlə daima hər zaman bu sahədə işlər görürük. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq sizə. Minnətdarıq, çox sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Səhiyyə Nazirliyinin nümayəndəsi Könül xanımı idi.